Müdafiə Nazirinin müvafiq əmrinə əsasən hərbi qulluqçuların aylıq vəzifə maaşlarına müəyyən edilən müddətli əlavələrin nə zaman ödəniləcəyi açıqlandı. Müdafiə Nazirliyindən APA-nın sorğusuna cavab olaraq bildirilib ki, hərbi qulluqçulara yaxın günlərdə yeni əlavələr ödəniləcək. Maliyyə ödənməsi keçən ilin dekabr, cari ilin yanvar və fevral aylarına əhatə edəcək. Qeyd edərək ki, əmrə əsasən Azərbaycan ordusunun Ermənistanla dövlət sərhədində və Azərbaycanın Qarabağ bölgəsində Rusiya Federasiyası sülh məramlı kontingentinin yerləşdiyi zonaya bitişik ərazilərdə hərbi xidmət keçən hərbi qulluqçulara aylıq vəzifə maaşlarına 100% həcmində müddətli əlavələr təyin edilib. İşğaldan azad edilmiş və hazırda infrastruktur qurulmayan ərazilərdə hərbi xidmət keçən hərbiislərin aylıq vəzifə maaşlarına isə 50% həcmində müddətli əlavələr təyin olunub.